Çimən köyü səfərə çıxmaq və səfərdə cümə namazını qılmağın hökmünə. Səhih budur ki, cümə günü səfərə çıxmaq olar. Yəni, cümə günü səfərə çıxmağı nəhy edən, yəni qadağan edən və ya məsləhət görməyən bəzi hədislər var, hansı ki, o hədislərə əsasən bəzi alimlər cümə günü səfərə çıxmağı bəyənmizlər, haram deyirlər, deyirlər ki, bəyənilmir, məkruhdur. Və lakin bu hədislər səhih deyil. Və doğrusu Allah bilir, səhih olan budur ki, cümə günü səfərə çıxmaqda heç bir problem yoxdur. Və səfərdə isə cümə namazının hökmü vacib deyil. Yəni, səfərdə olan istəsə cümə namazını qıla bilər və cümə namazını qılmasa da yəni ona günah yazılmır. Aydındır? Siz dediniz ki, ümumiyyətlə bir insanın müsəlmanın azmasında səbəb elmdən və elm tələbələrindən uzaq düşməsindir və başında səbəb. Bəs ümumiyyətlə elm tələbələrinin özünün azmasından şübhəyə və yaxud düşməsinin səbəb nədir? Əslində, qardaş, həmin yəni sualın cavabı bayaq dəstə qeyd etdiklərindir. Bayaq dəstə qeyd etdikləri. Yəni, belə götürəndə elm tələbəsinin və ya elm əhlinin elm tələb etməyəndən, elmin əhli olmayandan bu yöndə ayrıca bir xüsusiyyəti yoxdur. Demək istədiyim nədir? Demək istədiyim bu ki, əgər adi bir qardaş haqq üzərində sabit qalması üçün dua etməlidirsə, bu elmin əhli olan ondan daha çox dua etməlidir. Əgər adi bir qardaş şübhə və şəhvətlərdən, şübhə və şəhvət əhlindən uzaq durmalıdırsa, bu elmin əhli, bu elmi tələb edən bu məsələdə o birisindən daha çox həssas olmalıdır. Səbəblərdən birisi nədir? Necə ki, sələflərdən birisi deyir, tələbələrindən birisi ona sual verəndə ki, ey imam, şeytan sənə də vəsvəsə verir. Deyir, sənə şeytan bir yöndən vəsvəsə verirsə, bizə hər tərəfdən vəsvəsə verir. Çünki elm gəldikcə, həm təkəbbürlük, onu dinləyən çoxaldıqca riya, suma və s. bu kimi şeylər. Aydındır. Yəni, bu baxımdan yəni elm tələb edənin elm tələb etməyəndən ayrıca bir xüsusiyyəti yoxdur. Sadəcə olaraq nədir? Elm tələb edən ola bilsin ki, şeytanın hilələrini, o qapıları yaxşı bilir. Bilməyənə nisbətdə, cahilə nisbətdə onun üstünlüyü bu ola bilər. Amma o elmi Allahın ona verdiyi bu nurun, bu nemətin qədrini bilməyəndən sonra və bu neməti Allah Azza və Cəllənin istədiyi istiqamətdən sərf etməyəndən sonra bu nemətin şükrünü ödəməyəndən sonra Allah Azza və Cəllə bu neməti onun əlindən alacaq və bu elmi əslən onun üçün nemət yox, əzab edəcək. Necə ki, əlində milyonları olan insanlar var ki, onlara deyilməz ki, Allah onları nemətləndirir. Necə ki, ayədə gəlir, Allah onların əzabını artırır. Ona görə fikir verin, Peyğəmbər sallallahu aleyhi və səlləm süt namazından sonra etdiyi dualardan birisi, Allahümme inni əsəlükə ilmən nafi'an və rizqan tayyibən və əmələn mutaqabbələ. Allahümme birincisinə dedir, səndən faydalı elm diləyirəm. Demədi ki, Allahümme inni əsəlükə ilmən. Allahım səndən elm diləyirəm. Qeyd oldu. Müşrik istəmədi. İlmən nafi'an. Allahım səndən faydalı elm diləyirəm. Deməli, elm faydasız da ola bilir. O nədir? O elm ki, özü ilə əməl gətirir. Və
və ya o elmi tələb edənin o elm tələbində qəsdi əməl etməsi olmadısa, mücərrəd olaraq elm tələb etməsi ilə özünü yükləyirsə, bu faydalı elm deyil. Necə ki, Allah subhanahu taala buyurur ki, يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا لِمَ تَقُولُونَ مَا لَا تَفْعَلُونَ Ey iman edənlər, özünüz etmədiyiniz şeyləri nə üçün yiyirsiniz? Ona görə Allah subhanahu taala yahudiləri məzəmmət edir. Hansı ki, kitabı oxuyurdular və özlərini unutmuşdular. Əgər bir insan ixlasdan danışırsa, bir insan öz qardaşlarına tutalım, nəfsinizə qul olmayın. Elə etməyin ki, nəfsiniz sizin üzərinizdə hakim olsun deyə nəsihət edirsə və sonra öz nəfsini unudursa, o müsəlmandır. Onun öyrəndiyinin və cəmaata öyrəndiyinin ona heç bir faydası yoxdur. Ona görə insan Allahdan faydalı elm diləməlidir. Və əməl etdiyi və öyrəndiyi elmlə birincisi özü əməl etmək. O əməl etməyəndən sonra bayaq dediyim kimi, o elm onun üçün nemət yox, əzab üzərinə əzab olacaq. Həm bu dünyada, həm də ahirətdə. Qarış, bir də bayaq seyri o cümə namazı barədə. Yəni, səfərdə bəzilər deyir ki, məsələn, kimsə birləşdirirsə də cümə namazından sonra əsr namazını birləşdirir olmasın. Bu məsələdə alimlər ixtilaf edirlər. Yəni, səfərdə cümə namazı ilə əsrin birləşdirilməsi və doğru olan budur ki, səfərdə cümə namazı ilə əsr namazı birləşdirilir. Ayrı-ayrı vaxta. Səbəb də nədir? Çünki şəriətin, sünnətin bizə əmr etdiyi zöhr namazı ilə əsrin məqriblə işarın birləşdirilməsidir. Yəni, əmr edilən bu, zöhrlə əsr. Burada artıq zöhr deyil. Burada cümədir. Və ona görə cümə namazı ilə əsr namazı, yəni cümə namazı bu hökmdən kənarda qalır. Aydındır. Ona görə alimlər deyirlər ki, əsr namazı ilə cümə namazı birləşdirilir. Bir də elə bir dənə sual verir, da sonra haqqı zələyən qardaşlar. Bu səhvlərdə Quranda o hədisdəki tuxlar və çinini birləşdirir. Belə qardaşlar bəzini götürür. O elə sıxır ki, belə. Belə dəhşət. Bu, yəni, ən yaxşı qaydası necə olmalıdır o hədisi təhvil? Ümumiyyətlə, namazda yəni, səhvlərin sıx olması və düz olması. Yəni, burada iki məsələ var. Bir səhvlərin sıxlığı, bir də səhvlərin düzlüyü. Səhvlərin sıxlığı məlumdur. Yəni, səhvdə duranın sağında, solunda olanlarla sıxlığı, səhvlərin düzlüyü isə, yəni səhvdə olanlardan kimisə sinəsinin qabağa keçməməsi, kimisə dala keçməməsi tam bir sırada durmaları. Yəni, hər ikisi də əmr edilir. Aydındır. Hər ikisi də sünnədə əmr edilir. Həm səhvlərin sıxlığı, həm də səhvlərin düzlüyü. Və bu, Peyğəmbər sallallahu aleyhi və səlləmin həmçinin onun əsabının sünnətidir. Və namazda səhvdə çiğin-çiğinə, ayaq-ayağa birləşdirmək, bu səhvlərinizi sıx tutun. Əmri üçün, yəni bu əmri yerinə yetirmək üçün səbəblərdən məqsəd deyildir. Yəni, məqsəd səhvlə nədir? Səhvləri düz tutmaq, bir də səhvləri sıx tutmaq. Bu məqsəddir. Bu məqsədə nail olmaq üçün sahabələr nə edirdilər? Səhvlə çiğin-çiğinə çiğinlərdi, bu ayaqlarını birləşdirirdilər. Bu məqsədə çatmaq üçün. Yəni, səhvdə ayağın ayağa birləşdirilməsi məqsəd deyil. Birləşdirilməsi nədir? Vasilə. Vasitədir. Namazda səhvlərinizi sıx tutun, əmrini yerinə yetirə bilməyi üçün. Və bu, sahabələrin sünnətidir.
Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem onlara namazda səhvlərinizi sıx tutun deyəndə sahabələr çiyin-çiyinə və ayaqlarını ayaqlarına birləşdirdilər. Və Rasul sallallahu aleyhi ve sellem bunu gördü və bunu inkar etdi. Və bu sünnə sahabələrdə sonraki nəsillərə və ta bu günəcədə bizləri gəlib çıxdı. Aydındır. Və bu məsələdə doğru olan, muqtədir, yəni orta olan nədir? Hər kəsin, məsələn, ayaqlarını düz qibləyə çevirməsi. Ayaqlarını düz qibləyə çevirməsi. Belə olsa, sənin sağında olan, solunda olan eynisini etsə, sənin ayağın onun ayağını birləşir. Və salam. Yəni, bu məsələdə şiddətli göstərməyə ehtiyac yoxdur. Sadəcə olaraq, bu problem haçan çıxır? O zaman ki, məsələn, sən səhvdə durursan, sənin sağında duran, məsələn, biraz aralıdır. Və sən məcbur olursan, ayağı daha çox açasan, aydındır, belə lazım deyil. Sən imamı ortalar, yəni istər səhvin sağında duran, istər solunda duran, imama tərəf çəkilməlidir. Aydındır. Yəni, səhvdə duran hər kəs imama doğru çəkilməlidir. Yoxsa, tutaq ki, mən imama doğru çəkilirəm, məsələn, mən səhvin sağındayamsa, yəni imamın sağındayamsa, səhvdə, mən hatırəfə meyl etməliyəm, sola. Mən sola meyl etməliyəm. Mən sola meyl edəndə mənim sağımda durana vacibdir ki, o mənə doğru meylləsin. Mən ona doğru yox. Aydındır. Və bu cür, yəni, hər kəs öz çiyin hizasında ayaqlarını açır, və ayaqları qibləyə doğru və bu cür. Pəncə başı mənə diyorsa, topu. Çünki elə məhlindən biri demişdik ki, biz ona tərcümə səhvkər topu yox, pəncənədir. Doğru sanki o müharibədə dururlar. Ümumiyyətlə, yəni, o hədislərə baxsaq, həmin hədislərdə, bəzi hədislərdə diz də gəlir, bəzi hədislərdə hətta boyun gəlir. Səhvdə boyun necə birləşəcək? Aydındır. Bu nə üçün deyilir? Mübaləğə babında deyilən şeydir. Bəzi hədislərdə topuq, bəzi hədislərdə dizlər, bəzi hədislərdə hətta boyunların birləşdirilməsi gəlir. Bu, mübaləğə babında deyilmiş sözdür. Doğrusunu Allah bilir, yəni bu məsələdə bildiyim budur. Aydındır və əsas da olan odur ki, yəni hər kəs gücü çatdığı qədər səhvlərini möhkəm eləməlidir və düzləməlidir. Yəni bu məsələdə səhvlənkarlıq eləmək olmaz. Tək qalanda da ayaqları düz qoymalısan, üzü qibləyə. Ümumiyyətlə, sünnə budur ki, istər tək qalanda, yəni ayaq barmaqlarının üzü qibləyə olmalıdır, həmçinin səhvdə də, həmçinin səcdə edəndə də əllərinin ucu, bəli, doğru olan budur. Hatıyla bir şey soruşmasın, bu səhvlərin müddəti nə qədər olarsınız? Belə bir adam işləməyə gəlir ki, bura, ki, məsəl üçün, niyyətindən zor müddət qayıtmalıdır, şey, gəldiyi yerə. O namazı necə qurmalıdır? Bax, 10 ildir buradadır, məsəl üçün, qayıta bilmir də, işi düzü qoşa bilmir, ya nəsəl səhv olur. Şeylədə, get. Ümumiyyətlə, səfər kişidir. Qısa deyirəm, çox uzatmadan. Birinci səfər oturub niyyəti olmadan səfərdir. Yəni, mən səfər edirəm və niyyətim oturmaq deyil. Yəni, gedir kəndə bir ay istirahat edirəm. Gedirəm harasa, oxumağa. Bilirəm ki, sentyabrda gedəcəm, maili qayıdacam. Yəni, o səfərdə mənim niyyətim nədir? Oturum. Bir ay, beş ay, on ay. Aydındır. O baxımdan səfər kişinin növdür. Oturum niyyəti ilə olan səfər, oturum niyyəti olmadan səfərdir. Oturum niyyəti olmadan səfər nədir? Mən plan bir yerə gelirəm, hər hansı bir şey görəm. Məsələn, sahabələr görürdülər ölkələrin fəthi üçün. Məsələn, cihad. Bu, oturum niyyəti ilə, iqamə niyyəti ilə olan səfər deyil ki, cihad niyyəti ilə olan səfərdir. İşləri bitsin, qaydacaqlar. Müəyyən bir səbəbə bağlı səfərdir. Və ya gedirsən harasa, hər hansı bir iş üçün. Sənin qayıtmağın nəyə bağlıdır? O işin həllinə. Yəni, sənin qəsdin oturum deyil.
Buna deyirlər, oturub niyyəti olmadan səfər. Hər hansı bir səbəbə bağlı səfər. Bu səfərlərdə vaxt məhdudiyyəti yoxdur. Getdim, onda qaldığı müddətcə 5 gün, 10 gün, 20, 1 ay, 5 ay səfər qoyarsan. Çünki niyyətin oturum deyildir. Ola bilsin, getmirsən, düşünürsən ki, 20 günə qayıdacaqsan. Amma işin həlli uzandı, çəkdi ay yandı, fərq etməz. Qaldığı müddətcə səfər qoyarsan. Təbii ki, belə səfərlər adətən az olur. Adətən. Əksər səfərlər oturum niyyəti ilə olur. Məsələn, yayda gedirkən də bilir ki, təxmini bir ay, ay yarım, iki aya qalıb qayıracaq. Oturum niyyəti ilə olan səfərlərdə neçə gün səfər qılırsan və neçə gündən sonra səfəri buraxırsan, namazları tamamlayırsan, bu məsələdə alimlər ixtilaf edirlər. Bəzi alimlər deyirlər 4 gün, bəzi alimlər deyirlər 15 gün və bəzi alimlər də deyirlər 19 gün. Və alimlər arasında daha məşhur olan, daha yaygın olan budur ki, 4 gün səfər qılırsan və sonra qılmırsan. Lakin mənim özümün bu məsələdə götürdüyüm və əməl elədiyim isə 19 gündür. Və bu sahabələrdən Abdullah ibn Abbas radiyallahu anh buna məsəbidir və buna dair bir neçə, bir yox, bir neçə həsən, səhih hədis var olub və İbn Abbas deyir ki, Allah Rasulü belə etdi və biz də bundan sonra belə edəcəyik. 19 gün səfər qılınması və sonra tam, doğrusuna var. Ümumiyyətlə, səfər barədə, yəni alimlərin ixtilafı çoxdur, səbəblərə girmək istəmirəm, uzanacaq. Cümə günü cənabət qusulu ilə, cümə qusulunun bir niyyətlə alınması yəni, səhihdir yoxsa maradə ixtilaf var? Cümə günü cənabət qusulu və cümə qusulunun bir yerdə alınması. Bu məsələ elmdə, yəni fıqh elmdə hansı məsələdir? Məsələ necə alınır? Kim deyə? Əhsən. Bir niyyətlə yox bu məsələ. Söhbət tək qusuldan gəlir. Ümumiyyətlə, məsələnin özü fiqhdə bunun adı nədir? İki niyyətlə bir əməl. Və ya iki niyyəti bir əməldə birləşdirmək. Yəni, insan qusul alır həm cənabət niyyəti ilə, həm də cümə qusulu niyyəti ilə. Yəni, bir əməldə iki niyyəti birləşdirir. Bu, icazəli deyə yox. Bunun icazəli olan yerləri də var, icazəli olmayan yerləri də var. O yerlərdə icazəlidir ki, xüsusən o yerlərdə icazəlidir ki, o yerlərdə yəni mükəlləf, yəni bu ibadəti edən adam bu əməldə bilə-bilə iki niyyəti birləşdirir. İstər-istəməz o əməldə iki niyyət birləşir. Misal, məsələn, sübh azanı verdi və gəlmirsən məscidə. Sübh namazından qabaq sübh sünnəti var. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, məscidə girdin, iki rükət namaz qılmamış, oturur. Sən indi məsələ kirib nə edirsən? Ayrıca iki rükət təhiyyə qılıb, sonra iki rükət sübün sünnətini qılırsan? Yox, sən iki rükət sübün sünnətini qılırsan. Təhiyyə girdi, bunun içinə girmədi. İndi sən buna istəyirsən, bir əməldə iki niyyət dilə. İstəyirsən, demə. Desən də heç də dəyişmir, deməsən də. Çünki sənin sübdən qabaq o sübün sünnəti ki var. Məscidə girərkən sübün sünnətini qılmağınla artıq təhiyyədə girir bunun içinə. Çünki təhiyyə namazından qəsd nədir? Məscidə girərkən
namaz qılmadan oturmamaq. İndi sən məscidə girdin, sübh sünnətini qıldın və oturdun. Sən namaz qılıb oturdun, yoxsa namaz qılmadan? Deməli, namaz qılıb oturdun. Təhiyyə girdi bunun içinə. Həm sübh sünnətini qıldın, həm də Peyğəmbər sallallahu aleyhi və səlləmin namaz qılmadan oturmayın, əmrinə də riayət edin. İstəyirsən buna bir əməldə iki niyyət dinə, istəyirsən demə. Heç nə dəyişmir. Eyni ilə də cümə günü cənabət quslunu almağınla cümə quslunun da bunun içinə girməsi. Eyni şeydir. Niyə? Çünki, qardaşlar, cümə günü qüsl almada məqsəd nədir? Cümə namazına təmiz getmək. Ona görə alimlər deyiblər ki, cümənin quslu cümə gününün sünnəti deyil, cümə namazının sünnətidir. Çünki cümə gününün sünnəti olsa, sən namazdan sonra da qüsl ola bilərsən. Amma alimlər deyiblər ki, cümə gününün quslu cümə namazının sünnətidir. Yəni, cümə namazına gelmək üçün. Abu Davudun sünənində gəlir, möminlərin anası Ayşə radiyallahu anhədən, deyir ki, bəzi sahabələr işləyirdilər cümə günü və tərli-tərli məscidə gəlirdilər. Və bu Peyğəmbər sallallahu aleyhi və səlləm şikayət olundu. Və ondan sonra Allah Rasulu əmrlədi ki, cüməyə gələn qüsl almadan gəlməsin. Cüməyə gələn qüsl alsın. Yəni, cümə qüslundan məqsəd budur. İndi, məsələn, sən cümə günü cənabətdən qüsl alır. Məscidə gəlsən. Bu məqsəd hasıl olur, olmur. Yəni, sən cümə namazından cüməyə qüsullu halda getdin ya, yox. Aydındır. Məsələn, cüməyə getdin, biri sənə sual verir. Deyir, qardaş, çimir gəlmişsən ya, yox. Sən nə cavab verəcəksən? Deyir, çimir gəlmişəm. Ona izah etməyə ehtiyac yoxdur ki, mən hansı niyyətlə çimmişəm? Aydındır. Çünki cümə usulunda qəsd budur. Məqsəd nədir? Məqsəd budur ki, cümə namazına təmiz getmək. Sənin cümə günü cənabətdən qüsul almağınla bu məqsəd yerinə yetir. Sən istəyirsən buna bir əməldə iki niyyəti birləşdirdim dinə, istəyirsən demə. Yəni, bu elə bir yəni, əhəmiyyət kəsb eləmir. Yəni, əxi, rəsiyyə çıxmasın, elə də əməl eləyirdik. Bir neçə vaxt bundan qabaq məclisdə sual verildi tələbələrdən birinə də aydın deməyəcəm. Bu qardaş dedi ki, ayrı-ayrı ibadətlərdə ayrı-ayrı qüsl almalıdır. Yəni, məsələ dediyim kimi. Yəni, yəni ixtilaf, ixtilaf deyəndə ki, yəni ixtilaf, səncə elə bir fikir məsələ var ki, orada ixtilaf olması aydındır. Amma biz məsələni bu cür, yəni, baxanda, hansı ki, bayaqları izah elədi, mənə elə gəlir ki, burada qaranlıq bir şey yoxdur. Yəni, başa düşülməyən qaranlıq bir şey yoxdur. Bir cümə qüsulu fərz. Yəni, o zaman, tutaq ki, əlavə sual verirlər ki, o zaman ki, nəsə başa düşülməsə, nəsə qaranlıq qalsa, aydındır. Cümə quslu fərzi. Cümə quslu hökum fərz deyil, yox. Cümə quslu demək olar, əksər alimlərin rəyinə görə cümə quslu müstəhəbdir. Bəzi alimlər deyiblər, İbn Həzm, rahimahullah, zahiri məzhəbində cümə quslu fərzidir və bu İmam Əhməddən nəql olan rivayətlərdən birisidir. Başqa rəvayətdə İmam Əhməd özündə də Şafi, Məlik, Əbu Hanifə, dörd məhzəb hamısı ittifaq edir ki, cümə quslu müstəhəbdir, sünnəli Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisinə və başqa hədisləri Allah Rasulü buyurur ki, kim cümə günü qusul alsa, kim cümə günü dəstəmaz alsa, bu ona kifayətdir. Kim qüsul alsa, bu da ayrı kişidir. Aydın. 10-cu, 14-ü, 15-i, 1-ci, 4-cü günə düşsən əgər, onda sən 10-cu, 14-ü, 15-i niyyəti edirsən. Yəni də həmin məsələdir. Sən bir niyyətlə tutursan, o birisi istər-istəməz gedir. Fikir verir.
Mən 13-ü, 14-ü, 15-i niyyəti ilə oruc tuturam. Birinci, dördüncü gün orucunda o hikmətlərdən birisi və ya da əsası, əsas hikmət nədir? Birinci, dördüncü gün əməllərin Allaha yüksəlməsi və sən istəyirsən ki, birinci gün, dördüncü gün oruc tutasan ki, sənin əməllərin Allaha yüksələndə sən orucusan deyə yüksəlsin. İndi sual deyirəm. Orucu 14-ü, 15-i niyyəti ilə oruc tutsan və bu birinci, dördüncü gün orucuna yəni gündə düş gəlsən, həmin gün sənin əməllərin Allaha yüksələndə orucusan deyə yüksəlməyəcək, hətta onu niyyət etməsən də. İndi sən buna iki niyyəti bir əməldə birləşdirdim deyən, sən demə, heç nə dəyişmir. Aydındır. Sadəcə olaraq sən niyyət edəndə, yəni sual əslində belə olmalıdır ki, mən nəyə niyyət etməliyəm? Hə, sual belə olsa bu elmi sualdır. Cavab budur ki, sən o ibadətlərdən daha yuxarıda olana niyyət edirsən. Məsələn, məscidə girdin, sübdən qabaqdı sünnə. Sən sünnəyə niyyət edirsən, təhiyyə girir bunun içinə. Cümə günü cənabət. Əsas bu da alır. Cənabətə görə qusul alırsan bu niyyətlə, niyyətin bir olur. Amma cümənin üstü girir onun içinə. Həmçinin də 13-ü, 14-ü, 15-i niyyəti ilə orucu tutursan, o birisi istər-istəməz girir onun içinə. Əslində sən burada yəni bir əməldə iki niyyəti birləşdirmirsən. Sən bir niyyət edirsən. O birisi istər-istəməz girir onun içinə. Bir də qalaş bilirsiniz. Salmışsan. Bir cümədən biz cümə namazına girişdik yəni. Bu fərzdir da, gəlir cümə namazı. Bəs oradan nədən biz faydalanmalıyıq? Nəsə faydalanmalıyıq, olacaq heç nə faydalı. Biz belə cümə gəlir məscidə namazlar kimi gəlib gedirik. Nəsə fayda o xütbə adi məsələ olmur. Və insanlar, bir qardaşlar bir-birinə nəsə bir faydalanmalıdırsa bundan. Ya da heç kimi heç nədən mənə elə gəlir ki, heç kimi heç nədən faydalanır. Yəni, fərqli qalıb mahiyyət gedirdir. O da mahiyyət yoxdur. Çobalaşırıq, elə bax. Zatən elə məscidə gedirik, deyəm. Cümədən də elə gedirik, namazı durur, dağılışıb gedirik. Orada bir insanlar bir-birinə nəsə bir faydalanmalıdır. Nəsə bir gündə yararlanmalıdır, nəsə belə bir... Hə? Yox, yəni, orada bir əlavə fayda var. Əslində cümə namazında yəni faydalardan birisi budur ki, o cümədə olan xütbə. İndi o bizdə biraz müşküldür, yəni əksər məsidlərin imamları söhbət edir, sünni məsidlərində sufilərdir, bidətçilərdir. İndi ümumi ola bilsin, haradasa müəyyən məsələlərdə fayda varsa da Allah bilir. Və həmçinin məqsədlərdən də birisi cümədə nədir? İnsanların bir yerə cəm olması, yəni heç olmasa həftədə bir dəfə müsəlmanların bir yerə cəm olması və bir-birlərini görməsi və s. hal, əhval tutması. Çünki gündəlik namazlar belə deyil. Gündəlik namazlar belədir ki, məsciddə qonşu olana şəhəri bir üzrü olmasa cəmaat namazına məsciddə gelməsi vacibdir. Amma məsciddən biraz aralı yaşayan üçün bu belə deyil. Ona görə adi namazlarda, məsələn, bir səhv, iki səhv, üç, dörd, beş, qoy olsun məscidin yarısı, məscid biraz böyük olsa, heç məsciddə bir səhv də olmaz. Amma cümə namazında məscid dolu, məscidin çölü və s. səbəblərdən birisi də budur. Ki, çoxdan da, məsələn, görmədiyin, həftə ərzində görmədiyin qardaşlar, bu görmədiyin, onlarla hal, əhval, tutmaqın və s. səbəblərdən birisi də budur. Və buna həris olmaq lazımdır. Həm ikisi bayramdır da. Bəli, təftəli idmək olar. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem cüməni bayram adlandırıb. Məsələn, buyurur ki, iki bayram üst-üstə düşsə, yəni bayram namazı cümə gününə düşsə, bu hədisdə fikir veririz, həmin o bayramı, həm də cüməni bayram adlandırıb. Onda cümə mübarək etmiyorlar. Bu ixtilaflıdır. Əgər o insanların yaşadığı yerdə bu adət halına gəlirsə, eyb etməz. Yəni, adət halına gəlirsə, eyb etməz. Cüməni o çox təbii işləmir. Elə bil ki, bu eyni ilə, məsələn,
sual verir, sabah xeyir, axşam xeyir, bu cür dualar eləmək olar, avatın xeyir olsa, olar. Burada işgər nə demiş ki, salamın yerdə durmasın, salama əvəz eləsin, salamı unutdurmasın. Bu olmasa, belə problem deyil. Yəni, salam aleykum, ondan sonra dua eləm. Həmçinin də bu. Düzdür, ixtilaflıdır, amma yəni, bəzi alimlər problem görmüyüblər. Deyiblər ki, əgər orada yaşayan insanların ölümündə duvarsa, bu cür ev olmaz. Və ya kimsə sənə, məsələn, desə bunu, qarşılıq verə bilərsən. Bəzi alimlər belə deyiblər ki, mən başlamıram birinci olaraq. Amma kimsə desə, inkar eləməlidir, yəni qarşılıq verərəm. Bu cür. Yəni, bu elə məsələlərdən deyil ki, bu məsələdə şiddətliyi göstərəsən. O, bilsin, bəzi alimlərdən bir dəfə görənlər olub və Allah rəhəm. Reyhanın cənnət tələbəsi olub. Yəni, sahabələrdən mən bilmirəm, yəni, dəqiq bilmirəm xatırlandım. Reyhan cənnət tələbəsi olması barədə dəlil var. Belə bir şey eşitibsiniz, ümumiyyət Allah görür. Reyhanın cənnət tələbəsi, yəni bu cür bilmirəm. Yəni bu formada gəlməsi ki, Reyhan cənnət tələbəslərindəndir və s. Allah bilir. Amma ola bilsin, bəzi hədislər var. Ola bilsin, o hədislərin zahirindən bilmirəm. Alimlərdən kimsə belə deyib, Allah bilir. Allah razı olsun. Amma bəzi hədislər gəlir cənnət barədə. Bəzi hədislərdə o ləfz istifadə oldu. Amma indi bu ona dəlalət edir ki, bu cənnət tələbəslərindəndir və s. Bunu bilmirəm. Allah bilir. Onda kimsə üzrəsindən qardaş, elə bir kimsə onu o cür işlətmək olmaz mı onda? Yox, əslində bilirsiniz necədir. Mənim deyilə burada həm də fayda olub ki, ümumiyyətlə, biz arada belə şey, məsələn, özüm müşahidə edirəm ki, məsələn, hər hansı bir qardaş hər hansı bir hədisi oxuyur və hədisdən bu nəticəyə gəlir. Bu olmaz. Yəni, sən, məsələn, kimsən ki, sən və mən hədisdən bu nəticəyə gəlir. Yəni, sən içtihad əhli deyilsən ki, hansı ayədən, hansı hədisdən istinbat edəsən ki, mən bu hədisi oxudum, bu hədisin zahirindən belə görünür və mənə belə gəlir və bunun üzərində nəsə hüküm çıxarmaq olubdan icazə deyil. Baxmaq lazımdır. Ona görə mən dedim ki, bəzi hədislər var, hədislərin zahirindən bəlkə bu başa düşülə bilər. Allahu ələm. Amma o hədislərin şərhində alimlər belə bir şey desinlər ki, tutaq ki, bu cənnət tələbəsidir və s. belə, Allah belə bir şey bilmirəm alimlərdən. Ona görə məsələləri yəni, qaytarmaq lazımdır. Alimlərə. Yəni, hətta o oxuduğun dəlil, hədis nə qədər sarih, açıq olsa belə, əgər o barədə yaşadığın yerdə tələbələrdən, dəstlərdən və oxuduğundan alimlərin şərhindən nəsə bilmirsənsə, oxumamısansə, eşitməmsənsə, demək ki, mənə belə gəlir. Ola bilər, sən hədisi oxuyasan, sənə belə gəlsin. Sən hədisi oxuyasan, hədisin zahirindən belə başa düşəsən, bunu özünə saxla. Saxla və sonra mümkün olanı dəqiqləşdir. Amma artıq o hədisdən bu nəticəni çıxarmaq və mənə belə gəlir deyib, sonra bunu cəmatı yaymaq və üstəlik demək ki, hədisdə varid olub, bu eyni icazəlidir. Hətta sənin dediyin nəticə etibarı ilə düz çıxsa belə, sən günah qazanmışsan. Çünki alim istihad edər, xətalı olsa savab qazanır. Cahildə isə tam əksinə. Çünki cahilin içtihadı o elmsiz Allahın dinindən danışmaq. Düz desə belə günah qazanır. Yəni, İslam nəticəyə baxmır. Yəni, nəticəyə baxmır ki, nəticəyə qalsa fikirdir, alim də içtihad edir cahildə. Nəticə etibarı ilə alim xəta edir, amma savab qazanır. Cahil düz deyir, günah qazanır. Nəticəyə görə hökum verir. Şəriət nəyə görə hökum verir? O, səni o nəticəyə aparıb çatdıran yol var, ha? O, elmi yoldur. Yoxsa nəfsivi istəmirsən, mənə belə gəlir və s. Ona görə şəriət hökum verir.
Çünki alimin izlədiyi yol nəfsi yoldur, alimin izlədiyi yol elmi yoldur, elmi çıxır və o çıxır mənələdir. Nəticədə xəta eləsə belə, o istadına görə, o ibadətinə görə savab qazanır. Amma cahildə belə deyil. Allah razı olsun. Xəxican, bəs bu, Quran-ı Kərim tərcüməsində oxuyursan, deyir ki, dünya meyvələri, cənnət meyvələrinə oxşardır, amma mahiyyətin tam ayrı-ayrı şeylərdir. Onlar üçün ki, elə bu, nədir, reyhan da rol qismindədir. Bir şey var, mən Elə deyir. Allah bilir. Quran kənd tərcüməsində, bu mənim sözümdür. Tərcümət oxumuşam bir dəfə. Bir ilə. O Ramazandan bu Ramazan. Ona görə bəzi belə sadə şeylər yadında qalır. İndi bu qardaş dua verdi. Yenə də bax, yox, belə meyvələr onsuz da elə olacaq. Yəni, məsələn, cənnətdə tutaq ki, üzüm, nar, banan və s. meyvələr. O demək deyil ki, bugün bizim yediyimiz, ona qədər İbn Abbas radiyallahu anhümədən o həmin ayələrin təfsirində gəlib ki, İbn Abbas radiyallahu anhümə deyir ki, yəni o meyvələr, bu dünyadakı, yəni cənnət meyvələri ki var, Quranda zikr olunur, bu dünyadakı meyvələrlə oxşarlıqa atladı. Dadda deyil, bəli. Mahiyyətdə deyil. İbn Abbasın təfsirində gəlir. Bəli. Qardaş, qardaş ola bilməzsən. Belə vaxtda şirir astaşı orayandır. Namazı dəfnə görə, cənazəyə görə buraxmaq olar. Hələ tutan cümədə və yaxud da cümə namazı olmaq. Bunu eləmək olmaz ki, cənazə namazın dəfni qabağa dala çəkmək. Bu qaydası necədir? Cənazəyə görə buraxmaq. Əslində, cənazəyə görə icazəli deyil. Namazı o cür, yəni, tərk eləmək icazəli deyil. Çünki namaz təxirə salıb, namazın vaxtı var, cəmaqla qılınır, cümə vaxtı var. Amma cənazə elə bir şeydir ki, sən onu yarım saatdə gecikdirə bilərsən, bir saatdə gecikdirə bilərsən, aydındır. Ona görə, bu məsələdə cənazəyə görə namaz təxirə salınması və namazın cümənin tərk olması icazəli deyil. Əlhəmdülillah, sələfə eləmir elə şey. Bə. Rayonda elə gəlir, deyirəm ki, belə eləmir, sonra fikirəcəm bəlkə səhv eləyirəm. Allah razı olsun. Əlhəmdülillah, üzr istəyirəm, qorxmuşum. Sənin axşam zikirlərinə bağlı sualdır. Sual belədir ki, o zikirlərin vaxtı, deyək ki, sübdə və yaxud əsrdə azalan vaxtından sonra başlayır, yoxsa namazdan etmək başlayır. Bir də ki, bu zikirlərdə davamiyyətdə olmamaq şərtli olur. Bəlkə insan yatıb qalıb, sübhə 1-10-15 dəqiqə vaxt qalıb, ancaqlar sübhət edib, sübhün fərzini sünnətdə qılır, səhər cihazı çatıra bilmir. Yəni, bu hal davamlı olmamaq şərtlə bunu zöhrə kimi etmək olarmı? Və yaxud da ki, həmçinin axşam zikirlərində bunu məğrib işarası etmək olarmı? Bir də bu zikirlərdə gələn salihamızın bəzisində 10-dur, bəzisində 100-dür. Onlarda sayı məhdudiyyətdir, yəni bir də çox olan saxlarında olmaz sünnətdə. Ümumiyyətlə, səhər, axşam zikirlərinin vaxtı başlayır namazdan, yəni sübh namazından günəş çıxanacaq. Əsr namazından sonra, namaz qılmandan sonra günəş batanacaq. Bu, elə bil ki, bu səhər, axşam zikirlərində əsr olan vaxtdır, əsr olan. Amma səhər, axşam zikirlərinin vaxtı bu deyil, yəni vaxtı bununla məhdudlaşmır. Deyirik ki, səhər axşam zikirlərində əsl olan vaxt, əfsəl olan vaxt, hansı ki, buna dair ayrıca dəlil də var, bu sübhdən güləş çıxanacaq, əsirdən güləş batacaq. Amma birisi, tutaq ki, eləyə bilmədi, güləş çıxandan sonra, məsələn, duha vaxtı, elə bilər, səhər zikri hökmündədir, həmçinin də axşam, tutaq ki, elə bilməsə birdən, məqriblə, İşşar arası edə bilər, məqrib namazından sonra edə bilər. Gecə zikri hökmündədir, o hökmündə. Bu bir. İkincisi, oradakı saylar. O ümumiyyətlə, zikirlərdə olan saylar fərqi yoxdur. İstər səhər axşam zikirlərində, istər başqa zikirlərdə, istər namazı zikirləri. Məsələn, başqa zikirlər tutaq ki, xəstənin yanına gedəndə oxunacaq dua. Hədisdə gəlir ki, 7 dəfə oxunursan. Məs niyə 7? Məs niyə, məsələn, 3 yox, 5 yox, aydındır. Və həmçinin sünnədə baxanda görürsən ki, ümumiyyətlə zikirlər üçün 3 rəqəmi
Və xüsusən də 7 rəqəmi çox alınır. Və buna diqqət edən alimlər olur bu məsələyə. Fərqli yoxdur, bayaq dediyim kimi, istər səhər axşam, istər başqa zikirlər, istər namazın zikirlərində olan o rəqəmlər ki var, o rəqəmlərə gərək riayət olunur. O rəqəmlər, indiki dinlədirsə, bir qurt kimidir. Alimlərdən biri deyir, açarın dişləri kimidir. Bir artıq və ya əksik olsa, qapı açmadığı kimi bu zikirlərdir belədir. Niyə? Çünki bu zikirlərdə olan sarki var, bunlar tövbəyidir. Yəni, Quran və sünnə xəttində durulan məsələdir. Kesmək olmaz. Aydındır. Nə üçün zikirlərdə qəlb ki, 33. Namazlardan sonra. Və 25. Və müəyyən zikirlər 7, müəyyən zikirlər 4, müəyyən zikirlər 3. Bunlar hamısı dikkatı var. Bu eyni ilə nəyə oxşuyor? Yəni, bunun eynisi, niyə sübh namazı kürkətdir? Niyə zöhür, əsir, işraq yox kürkətdir və məqrib kürkətdir? Eyni ilə budur. Aydındır. Necə ki, bu sünnələ, namazları, ölkə sayları bu cür varid olursa, o zikirləri də sayları bu cür varid olur. Buna riayət etdiyim kimi, buna da riayət etməlisən. Səbəbini bilməyə bilərsən. Amma bir hikməti, bir səbəbi var. Yəni, onsuz da biri gəlib sual deyirsə ki, məhbib nə üçün müsrikətdir? Bu, mənasız sualdır. Cavab budur ki, Allah və Rasulü belə əmr edib. Və bu, qoyulan rəqəmdən kənara çıxır. Çünki sən laf onu 5 rükətlə qılsan, şəriyyət 5 rükət əmrləsəyin məhbibi, yenə də sual bitməyəcək. Yenə də gəlib deyəcək, məhz nə üçün 5? 7 də olsaydı deyəcəkdir, məhz nə üçün 7? Aydındır. Onun qədər bu rəqəmlərdə mütləq ki, bir hikmət var. Məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem gecə namazlarını 11 rükətdən artıq qılmırdı. Məhz nə üçün 11? Aydındır. Və s. ibadətlər. Ona qədər o rəqəmlərə diqqət olmalıdır. Yəni, sayların itməməsi üçün. Sonra da çaşarsan sən necə? Əgər birdən çaşsan, evrimiz azdan hesabla və tamamla. Amma tamamla. Məsələn, çaşdığım bilmədiyi ki, misal üçün, 28 deyə 29, 29 deyə 30, məsələn, ev etməz, azdan hesabla 28. Çünki şək gərginliyi aradan qaldırmır. 29-da yəqinsən, 30-da şübhəyə, şübhəni atırsan, gərgin olanma başlayırsan. Və bu cür tamam deyirsən, yerdə o süçər. Birdə bu bəzi zikirlər var ki, şey, halba var ki, əgər birdən görsəm ki, təmiz qarşıdır, tezdən başlayır. Rəqəmi itirmə. O hal birdən belə bir şey eləyəndə görsən... Yəni, tezdən başlayırsan, 33 dəfə Sübhanallah elədi. 33 dəfə Elhamdülillah elədi. Allah-u Akbar da elə qarışdı ki, ümumiyyətlə itirdiyi sayıb. Tezdən başlar. Əgər ehtiyac olsa, yəni vəziyyət elə olsa. Tezdən başla elə Allah-u Akbar. Bildim, xoş deyəm. Tezdən qayıtmaq, məsələn, bunda da eləmək olar ki, bəzən yəqin ki, hamı başını yərdir. Bəzən, məsələn, siz dediniz ki, Sübhanallah elədin, sonra Elhamdülillah elədin, Allah-u Akbar da biraz elinə sonra görsən ki, yox, bunu belə də qafil kimi elədin. Onda olar, təzdən qayıdıb başlayın. İstəsən olar, eyv etməz. Bəzi zikirlər var ki, məsələn, ki, Allah rahmına zəif desin, deyilmiş. Məsələn, təsbih Allah ilə əlində. Məsələn, 7 dəfə. O zikir yazıb ki, məsələn, zəif. O zikirlər də edilir, yoxsa tərk olunur? O, əslində, bu biraz geniş mövzudur. Yəni, zəif hədislə əməl olunub-olunmaması məsələsi. Yəni, bəzi alimlər bu məsələdə şiddətli olublar. Hədis əhlinə bəzilər şiddətli olublar. Yəni, deyiblər ki, zəif hədislə heç bir məsələdə əməl olunmur. Bəzi alimlər, yəni, bunun tam əksinə mütəsəhir olurlar, yəni laqeyd, səhlənkər olurlar. Və hətta baxırsan ki, nəinki fikri məsələlərdə, əhkam məsələlərdə, hətta əqidə məsələlərində zəif hədislərlə
istinbat edirlər. Tutaq ki, hər hansı bir zəif hədis üzərində əqidə qurmaq və s. Və bəzi alimlər bu məsələdə təfsilatı gedirlər. Burada iki məsələ var və iki yol var. İstəyən o səhər axşam zikirlərində və ya başqa zikirlərdə gələn və bir çox hədisçinin, hədis aliminin zəif gördüyü o hədislər ki var, istəyən ya o zikirləri etmirlər, zəifdir deyə, o birinci yol. İkinci yol isə edər, amma hədisdə gələn vədə mütləq etiqad etməyək. Məsələn, həmin zikirdə hədisdə gəlir ki, kim bunu eləsə, Allah subhanahu wa ta'ala o gün üçün ona kifayət edər və ya qoruyan. Bu mənada hədisdə valid olur. Zikir olaraq tutam ki, onu edər, amma o hədisdə gələn vəd ki var, o vədə qəlbinə bağlamayan. Yəni, bu şəhər. Aydın mıdır? Və ya edər, amma bu da yollardan birisidir, fəylərdən, edər, amma bunu davamiyyəti etməz. Və ya o hədisdə gələn rəqəmə bağlı qalmaz, tutki yetdi və s. Amma belə ümumən bir çox alim deyib ki, yəni bu cür məsələlərdə, hansı məsələlərdə, yəni məsələn, qorxutma, rəqbətləndirmə, həmçinin bu cür müəyyən zikirlərdə və s. salih əməllər belə bu şeylərdə yəni məsələni çox sıx tutuyurlar. Aydındır. Amma bayaq dediyim kimi, o şəhərlə ki, etiqad, yəni etiqad etməsin ki, bu mütləq Allah Rəsulundan sabit oldu. Hədisin zəif olduğunu bilə bilər. Aydındır. Ya da ki, bu zikirləri etməyər. Tərk edər və nə çox zikirlər var ki, səhih hədislərlə sabit olur. Yəni, hər bir halda belə bir məsələdir ki, alimlər arasında ixtilaflı məsələdir. Məsələn, Şeyh Salih Qozandan onu soruşanda, zikir məsələsini, Şeyh deyir ki, bu problem yoxdur. Yəni, bu zikir məsələsi elə bir məsələdir ki, təbii ki, burada bir şərt də var, o da qeyd edib, hətta səhv başa düşülməsi, o hədisin zəifliyindən də zəifliyinə fərq var. Zəif hədisin növləri var. Yəni, əgər hədis uydurmalı və ya münkərdir və ya ciddi zəifliyi varsa, o halda onsuz dəmir olur. Amma sözlər o hədislərdən gelir ki, tutaq ki, hədisdir, o hədisdə olan zəiflik yumuşaqdır, leyin deyirlər, yəni yumuşaqdır. O hədisdə olan zəiflik şiddətli deyil. Hətta baxırsan ki, bir alim zəif görür, başqa alim onu həsənləşdirir. Bu cür hədislərdən söhbət gedir. Aydındır. Yoxsa belə ciddi zəif olan, münkar olan, uydurma olan hədislərdən gedir. Bu cür hədislərlə heç zikirlər vermək olmaz. Yəni, ixtilaf məhz bu cür hədislər üzərindədir ki, zəifliyi şiddətli olmayan. Və belə. Bir də var, əxi, qudan durarkən zikir var, ilə ilə ilə. Sonra Subhanallah var, həmdə və Rabbək dedir. Onu yalnız yuxudan durarkən deməkdir gəlib, yoxsa onu məsələn istədiyim vaxtda demək, çünki orada bütün şeylər var, o, orada elə zikir var ki, yəni o zikir yuxudan durarkən edilən zikirdir, o başqa. Amma sən o zikiri başqa vaxt edə bilərsən, istədiyim vaxt edə bilərsən. Peyğəmbər sallallahu əleyhi və səlləmin tez-tez etdiyi zikirlərdən idi. Subhanallah, elhamdülillah, və la ilahə illallah, Allahu əkbər. Aydındır? O şəkildə bütün. Hətta bütün. Fərqi yoxdur. Yəni məsələn tutaq ki, biri var müqayyəd zikirlər, biri var mütləq zikirlər. Müqayyəd zikir, yəni məsələn bu zikir bilirsən ki, bu səbəbə görə varid olur. Onu o yerində edirsən. Başqa vaxt edə bilərsən, edə bilərsən. Oturursan zikir məsələn tutaq ki, sünn namazından sonra edilən zikirdir də Allahümme inni əsəlü fəilmən nafiyan və rızqan tayyibən və amələn təqabbələn. İndi sual. Bunu namazda səcdədə edə bilərsən, yəni Allahdan ruhsu, halal ruhsu, qəbul olan əməl, faydalı elm diləmək və salamlardan qara təşəbbüddə edə bilərsən, edə bilərsən. Yəni ümumi, yəni mütləq zikir kimi, mütləq dua kimi edə bilərsən.
Amma sübdən sonra edəndə etiqad edirsən ki, bunun sübdən sonra edilməsi nədir? Sünnədir. Yəni, sünnədə vardır o. Bu müqayyədir. Amma səcdədə, təşəhhüddən qabaq, salamlardan qabaq təşəhhüddə və ayrı bir vaxt, tutaq ki, fitirdə, qunutda və s. Bu cür eləməyində də problem yoxdur. Bir də o, evdən çıxmaq, ki, namaz edir, göyə baxım deyildi, yoxsa baxandan zikir olundan sonra göyə baxmaq kimi? Mən bildiyim o duanı edə-edə göyə baxmaq. Yəni, elə bil ki, gözü səmayə zilliyi, gözü səmayə zilliyi yuxarı o cür dua edəmək. Bu sünnədir, inşallah. Qarşı bir sual, bu ayaq yolunun zikri var, ha? Bu, girməmişdən qabaq, girəndə, yoxsa girib çəldirmək lazım. Yox, girməmişdən qabaq. Yəni, əslində, Rasul sallallahu aleyhi ve sellem zamanında o təharət indiki kimi deyildi. Yəni, yaşayış yerindən aralı idi. İndi, məsələn, kənd yerlərində ona o şərt var. Da ki, evdə qalır, amma görsən, təharətxana evin arxasında bağın axırında. Əsən o zikrində edirsən, elə gedəndə edirsən yolda. Yəni, sünnə budur. Amma bu günkü vəziyyətdə sən nə vaxt edirsən onu, içəri girməmişdən qabaq. Elə yerlər var, bir daha xamam var, eyni yerdədir. Tutaq ki, inşaat biz təharəti edirsən, tutaq ki, xamam bir əlimak var. Bunun içində gedir, yoxsa necə gedir? Amma faktik olaraq qapının içindədir, ikisi də əli yüzü yanında, tutaq ki, tuvalətdə. Sualı başa düşmədim. Sonra qufran etəfələn zikrin, ortaq içəri girirsən. Yox, qufran etəfələn sən edirsən çıxandan sonra. Mən deyirəm, onda çıxan hamısı, hal qapıdan çıxandı, özə ərizvü yanlı. Yox, qapıdan çıxandı. Qapıdan çıxandı. Qapıdan çıxandı. İçəri girməmişdən qabaq edirsən, qapıdan çıxandan sonra deyirsən qufran etəfələn. Bir yerdə içərdə başlayanda bismillət demək lazımdır, o demək olur o. O məsələdə bəzi alimlər deyirlər ki, çıxıb çöldə demək. Və bəzilərdə deyiblər ki, içərdə ürəyindən, yəni səsi çıxartmaq. Amma bismillah fərzdir, orada. Bismillah vacibdir. Vacibdir. Bismillah vacibdir. Namazın, dəst namazın var fərzləri, var vacibləri. Yəni, tərz yəni rukunları və vacibləri. Olan əxsləfən fərzləri. Rukunları 6 dənədir. Yəni, dəst namazın rukunları, yəni fərzləri 6 dənədir. Birincisi, üzü yumaq. İkincisi, dirsəklərlə bərabər qolları, əlləri yumaq. Üçüncüsü, başa məsətməkdir. Dördüncüsü, topuqlarla birlikdə ayaqları yumaq. Beşincisi, tərtib. Yəni, bunları yuyarkən bu sıralama ki var, sadaladığım sıralama, hansı ki, ayədə zikr olunur, o tərtibi pozmamaq. Altıncısıdakı əl-müvalət, yəni, əzaları yuyarkən arada elə bir vaxt boşluq verməmək ki, ondan qabaq ki, əzab qorusun. Yəni, bu da dəstəmazı batil edir. Muvalə dəstəmazdan rukundur. Yəni, belə deyil ki, mən gedim, üzümü yuyum, sonra gedim, bir istəkən çay içim, sonra gəlim, qollarımı yuyum. Dəstəmaz batil. Aydındır. Bu, 6 rukundur. Vaciblər isə 2 dənədir. Dəstəmazın vacibləri. Birincisi, bismillah, qeydlə. O da necə qeydlə? Xatırladığın anda. Yəni, xatırladığın anda. Bu nə deməkdir? Bu, o deməkdir ki, birdən yaddan çıxıb bismillah deməsən, dəstəmazdan sonra yada düşsə dəstəmaz səhihdir. Dəstəmazın ortasında yada düşsə elə ortasında dilər və davam edər. Və ikinci vacib də nədir? Gecə yuxusundan duran adamın dəstəmaza başlamamışdan qabaq əllərini yuması. Əllərini yuması. Yəni, belə götürəndə dəstəmazdan qabaq dəstəmazdan qabaq, əlləri yumağın hökmləri, müstəhəmdir, sünnədir. Yəni, ağza buruna su almamışdan qabaq, əlləri yumağın hökmü, sünnədir. Amma gecə yuxusundan duran adamın ağzına buruna su almamışdan qabaq, əllərini yumasının hökmü vacib. Gecə yuxusuna aldı. İki vacib və altı... Sən bilmirsən, əlim gecə harf edəcək. Bəli. Əyalı yumaq var. Belə çalış iki ayağı yu, sonra vurma.
bu daha yaxşıdır və ehtiyat baxımından. Bu sürətin axırında ayətdən ondan sonra bu sultan ətibab edər. Valla sünnədə belə alimlər qeyd edirlər. Məsələn, fiqh kitablarında belə gəlir. Amma o barədə hədisin və əsər səhi olmaqsa xatırlamır. Nə deyim, mən başa düşməm, mənə nəsə qanırıcaq? Tək Tin surəsi deyil, yəni ümumiyyətlə, tutaq ki, Quranda məsələn, cəhənnəm ayələri gələndə məsələn, cəhənnəm ayələrini oxuyanda cəhənnəmdən, Allahın qəzəbindən, əzabından Allaha sığınmaq sünnədir. Həmçinin cənnət ayələri gələndə Allahdan cənnəti istəməyin sünnədir. Həmçinin bəzi ayələr gəlir, Allah subhanahu və ta'ala orada sual verir. Məsələn, deyir ki, Tin surəsinin axırında Əleyhisallah bi əhkəmil hakimin hakimlərin ən hikmətlisi Allah deyilmi? Sual da axı. Orada demək ki, Sübhanəkə bələ. Yəni, bələ, yəni, bəl. Yəni, hakimlərin ən hikmətlisi Allahdır. Aydındır. Belə ayələr gələndə, tutaq ki, yəni, bu formada, həmin ayələri, o təkcə Tin surəsinə aid deyil, nə də bu formada ayələr gələndə bu cür deyilməsi bəzi alimlər sünnə görürlər, yəni ümumən alimdir. Bəzi alimlər xas Tin surəsi barədə deyiblər, bəziləri o bir ayələr də ona qiyas edirlər. Amma indi tam xatırında deyil, yəni o barədə gələn əsər səhiy olub olmaması. İctihadlar, alimlər ictihadlar. Yox, istadi məsələ deyil, yəni əsərlərdə varid olub məsələ. Son bir dənə də sual verim, damaz bular. Çox qardaşlar da fikir verirəm, axir, yəni bu son vaxtlar, unudublar. Məsələn, acizə Quran oxusun və yaxud namazı qılsın və yaxud zikir məclisi, axırda kəhbarəsi var da, subhanətəllah, mühəndəşən ilə istəqlal ətmülü, bu zikiri etmirlər. Nə deyər bunu olur qardaşlar, bu barədə? Tövsiyə budur ki, eləsinlər. Dərsi var, nə qardaşın axıq, bu sünnətdə? Bəli. Dərsi var, o da oxsuz, qulaq asıq, ona bəs edirəm. Ümumiyyətlə, sünnət əhlinə yaraşan budur da, ki, insan öz kisəsinə, əməl dəftərinə gücü çatan qədər gərək yıxsın. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə əməl dəftərinə. Məsələn, Şeyx İbn Baz rəhməllaha bir gözəl sual verirlər. Bilirik ki, o bir ayaqqabı ilə kəsmək nəhv olur. Yəni, məsələn, mən şəhşəfin birini köyünüm, o bir ayağım yalın, belə həyətdə gəzməyim və ya gedib dəstəmaz almağım, bu nəhv olur. İndi sual verən də sual verir ki, deyir, şeyx, bəzən olur bizdə də evdən çıxanda, ya məsciddən çıxanda, bir ayaqqabının birini köyünürsən, o birisi tayı, bir metr qıraqdadır. İndi sual verən deyir ki, şeyx, nə eləyim? Geyinmədən elə gedim, ikisini də bir yerdə geyinim, yoxsa birini geyinib, cəmi bir addım, yəni bir addım atıb, o birisini götürəsəm. Edə bilərəm, şeyx rəhməllah da deyir ki, əgər sünnətə müxalif bir addım belə atmaq istəmirsənsə eləyir. Aynəsə. Üzr istəyirəm, birdən görsün qardaşlar, bəni yorğunluqdan mı və yaxud da qərişdən mi görsən ki, təkbirlər çox, yəni həddən bilmiyək, heç qalxmırlar. Yəni bu təkbir də yəni namazın şəhətlərində. Əslində, o təkbirdə yəni əllərin qaldırılmaq olması və s. belə, bayaq dediyim ki, qardaşlar, bu məsələlər təqifidir. Yəni, Quran, sünnə harada durursa bu məsələdə vəhiy. Biz də bu məsələdə dururuq. Yəni, nə üçün məhz təkbir bu formada əmr edilib? Başqa formada yox. Nə üçün, məsələn, əlinin kiçik üçüncə tərəfi deyil və ya qıraxa deyil məhz bu formada? Yəni, bunun hamısının hikməti var, səbəblər var. Hətta bəzi alimlər o fıqh kitablarında gətirirlər səbəbləri, illətləri. İstihadidir, doğrusunu Allah bilir. Amma
görək buna əməl olunur. Yəni, məsələn, ruku edərkən, necə ruku edirsən? Başını biraz əymək, rukudan həddindən çox əymək. Yox, düzü, beli düz tutmağın özü sünnədir. Və səcdə edirsən, səcdədə əzaların bir-birindən aralı olmağı, yeddi əza üzərində səcdə, tutaq ki, səcdə edərkən dirsəklərin yerə dəyməməsi və s. Hansı ki, sünnədə varid olub. Yəni, sünnədə necə, şəkli necə gəlibsə, səcdənin o cür səcdə edirik. Rukunun şəkli sünnədə necə varid olubsa, o cür ruku edirik. Adı dua edəndə sünnədə necə varid olub, o cür edirik. Bütün əməllər belədir. Xüsusən də namazda, məsələn, əlləri bağlayarkən, sünnədə necə varid olub, o cür bağlayırıq. Həmçində təkbir. Yəni, təsəvvür edir. Peyğəmbər s.ə.v. təkbir edərkən necə etməsi barədə barmaqlarını aralaması, düz tutması və ya aralamaması, harda, nə formada, yəni hamısı sahabələr tərəfindən nə olur? Bu nəyin dəlilidir? Bu, onun dəlilidir ki, sahabələr bu məsələdə həssas idilər. Hətta təkbir zamanı əllərini necə qaldırıb, barmaqları nə vəziyyətdə olub, əlinin içində vəziyyətdə olub, əlini qulaq hizasına, yoxsa çiyin səviyyəsinə can qaldırıb, hamısına yəni bu nəyin dəlilidir? Bu, onun dəlilidir ki, sahabələr diqqət yetiriblər, fikir veriblər bu məsələlərə, digər məsələlərə fikir verdiklər kimi. Ona görə bizə düşən də budur. Amma buna müxalif hərəkət olunsa, biz deyirik ki, bu təkbir edərkən əllərini qaldırdı. Yəni, əllərin qaldırılmasında sünnəyə əməllədir. Amma formasında yox. Formasında sünnəyə müxalif oldu. Aydındır. Belə. Sallallahu aleyhi ve sellem. Sallallahu aleyhi ve sellem.